Axşamınız xeyir. 7-ci gün analitik informasiya proqramı efirdədir. Adətən həftənin hadisələr zəmbilini siyasi hadisələr təşkil etsə də, bu həftə təbiət bu ənənəni pozdu. Hələ ötən həftənin sonlarından başlayan və dünyanı lərzəyə salan şaxtalar artıq dünyanın sonunun gəlməsi ilə bağlı nağıllara inananların sayını əməli başla artırıb. Amma doğrudan da dünyanın sonu olmasa da, planetdə ciddi iqlim dəyişikliklərinin getdiyi danılmaz faktor. Təbiətin son şıltaqlıqlarını Rafiq Kərimov araşdırmağa çalışıb. Dünya günəş şüaları tərəfindən istidilir. Sonra dünya bu şüaları təkrar atmosferə qaytarır. Lakin bəzi şüalar su buxarı, karbon dioksid və əmtəə qazının dünyanın üzərində əmələ gətirdiyi bir örtük tərəfindən tutulur və bunun nəticəsində qlobal istiləşmə meydana gəlir. Qlobal istiləşmənin təsirləri ən yüksək zirvələrdən okean dərinliklərinə, ekvatordan qütblərə qədər dünyanın hər yerində hiss edilir. Qütblərdəki buzlar əriyir, dəniz suyunun səviyyəsi yüksəlir və sahil seqmentlərdə torpaq itkiləri artır. Alimlər bildirirlər ki, indi atmosferdə keçən 650 min ildəkindən daha çox karbon qazı var. Yerin iqlim tarixinin tədqiqatları göstərir ki, karbon qazı səviyyəsində baş verən xırda dəyişikliklər belə ümumi olaraq qlobal orta hərarətdə əhəmiyyətli dəyişikliklər əmələ gətirir. Hətta əgər hərarət dəyişikliyi verilən proqnozların kiçik hissəsi qədər olsa belə, iqlimdə baş verən dəyişikliklərin ciddi olacağı gözlənilir. Daha güclü tufanlar, sel fəlakətləri, quraqlıqlar. Əsrlər boyu insanlar iqlim dəyişikliyinə uyğunlaşmışlar. Bəşəriyyətin hal-hazırda üzləşdiyi iqlim dəyişikliyi yer kürəsinin 10 min ildə üzləşdiyi digər hadisələrdən ən qüvvətlisidir. Son vaxtlar dünyanın müxtəlif regionlarına dair hava proqnozları barədə verilən məlumatlarla tanış olduqda təəccüblənməyə bilmirsən. Dünya istiləşməkdən daha çox soyuyur. Londondan tutmuş Pekinədək hamı qalın qar kütləsi ilə mübarizə aparır. Sanki dünyada qlobal istiləşmə yox, qlobal buzlaşma prosesi ki. Əslində bu iki proses biri digərinin nəticəsidir və qarşısı alınmasa planetimiz tarixində bəşəriyyət üçün təhlükəli olan mərhələsinə qədəm qoyacaq. Bu günlər ölkəmizdə, eləcə də dünyanın müxtəlif regionlarında anormal hava şəraiti hökm sürür. Fevralın 2-sində Bakıda və Abşeron yarımadasında son 110 ilin ən aşağı temperaturu -5.5 dərəcə şaxta qeydə alınıb. Şərqi Avropa ölkələrində ötən bir həftə ərzində soyuqdan 36 adam həlak olub. Bəzi bölgələrdə temperaturun -30 dərəcədən də aşağı düşəcəyi proqnozlaşdırılır. Ukraynada əsasən evsizlər olmaqla 30 adam, Polşada 10 adam dünyasını dəyişib. Serbiyada 3, Bolqaristanda 1 adamın həlak olduğu bildirilir. Bax, mən mətbuatda demişdim, yəni mənim öz sözüm kimi yox, dünya iqlimşünas alimlərinin tədqiqatı nəticələri kimi sadəcə o dövrdə biz qeyd etdik ki, Avropada yaxın illərdə soyuqlaşma gözlənir, anormal qar yağıntılar gözlənilir. Bu proqnozlaşdırılmışdı. Nəyə əsasən? Bilirik ki, Avropanın iqlimini mülayimləşdirən Holstrim cərəyanı var. Bu, Mərkəzi Afrikadan başlayır, Meksika körfəzinə, oradan Avropaya gəlir, özünə isti axın gətirir. Və Avropanı şimalın soyuq axınından qoruyur, yəni onu mülayimləşdirir. Bugün məlumdur ki, həmin okeanlarda olan cərəyanlardan biri kimi Holstrim cərəyanı özünün gücünü və istiqamətini dəyişir. Və alimlər də buna əsaslanmışdı ki, Avropaya gələn Holstrim cərəyanı ki, isti axını zəifləyəcək, bu qısa müddətdə Avropada soyuqlaşmaya, yəni yaxın 20-25 il ərzində anormal şartların olmasına səbəb olacaq. Bax, bugünkü anormal qışlar, bax, həmin tədqiqatların, həmin proqnozların deyildiyi kimi həmin qorpusların cəryanının isti axının Avropaya çatdırılmamasının nəticəsidir, zəifləməsidir. Buna səbəb nədir? Güclü istiləşmə vaxtı artıq Arktika, Qrenlandiya buzlaqlarının əriyən buzlar, o bilirik ki, onlarda şirin sular var. O əriyən buzlar, şirin sular okean sularına daxil olur. Okean sular duzlu sulardır. Və burada okeanda axınların müəyyən edilən məsələlərdən biri külək rejimindən bağlı sıxlıqdır. Şirin sular okean sularına daxil olduqca orada sıxlığı dəyişdirir. Və bu sıxlıq axını dəyişdirir. Doğrudan da harmonik bir mexanizm var. Təbiət çox incədir. Bugün iqlim dəyişmələrinin kökü əgər onun əsas birinci amil günəşdə gedən proseslərdirsə, İkinci isə o günəşin qızdırdığı yerin quru və okean sularında olan temperatur dəyişmələridir. Bunlar bütün yerin enerji balansını dəyişdirir. Digər tərəfdən geofiziki prosesdir, deyirik yerin qütblərinin dəyişməsi. Sanki bugün bunların bir-birini tamamlaması yer kürəsində belə hidrometrik proseslərlə bağlı anormal iqlim dəyişmələrinə səbəb olur və onun da nəticəsini biz bugün görürük. Bugün artıq hamı qlobal istiləşmə faktına inanır. Çünki elmi dairələr ictimaiyyəti məlumatlandırırlar ki, atmosferdə parnik qazlarının səviyyəsi fasiləsiz artır və əsrin sonunda da ki, onun temperaturunun 2 dərəcə yüksələcəyi gözlənilir. Hər 40-50 ildən bir bu proseslər olur. Mənim yanımda da, mən Bakıda doğulmuşam, böyümüşəm.
Bakıda 28 derece şaxtaları da görmüşəm. Bakıda olan bundan da çoxlu qar yağıntıları da görmüşəm. Qış 3 aylarla, 4 aylarla davam edib, onu da görmüşəm. Yəni bu hələ harasıdır? Bugün agentliklər məlumat veriblər ki, ayın fevralın 2-sində ən aşağı temperatur qeyd alınıb. 5.5 dərəcə şaxta. Və bu son 110 ilin ən aşağı temperaturudur. Bilirsiniz, bu tamamilə yanlış fikirdir. Ya bunlar Azərbaycanın arxivlərini qaldırmırlar, ya da hidrometeoroloji arxivlərə baxmaq niyyətində deyirlər. Yaşlı adamlardan soruşsunlar. 40-cı, 50-ci, 60-cı, 70-ci illərdə qış necə keçib, şaxtalar nə dərəcədə şaxtalar olur? Bu təbii prosesdir. Yayı yay ola bilər, qışı qış ola bilər. Əgər biz qışda temperatur 17-20 dərəcədən aşağı düşmürsə, bu fəlakətdir. Çünki yağıntı olmayanda, yaz fəslində yağıntı olmayanda, qış fəslində yağıntı olmayanda kənd təsərrüfat məhsulları yayda sıfırə inir. Məhsul olmur, qiymətlər qalxır, insanın, əhalinin sosial vəziyyəti aşağı düşür. O qaldı ki, indiki alimlər fərziyyələrlə qayıdırlar ki, qlobal istiləşmə, soyma prosesi gətir, o realdır. İqlim dəyişikliyi ilə bağlı təhlükələr realdır. Bu, ərzaq təhlükəsizliyi və sağlamlıq da daxil olmaqla insanın dolanışıq vasitələri üçün vacib olan bir çox sistemlərdə baş verməkdədir. Alimlər aşkar ediblər ki, istiləşmə ona gətirib çıxaracaq ki, yer kürəsinin bəzi rayonlarında nəm termometrin kritik limiti artacaq və getdikcə artan istiləşmə isə planetin əhalisinin yarısını yaşamağın qeyri-mümkün olduğu şəraitdə qoyacaq. Biz deyirik, iqlim dəyişir, temperatur dəyişir. Sonda gəlir ki, yer kürəsində bu sivilizasiyanın özünün qorunması. Birinci iqlim dəyişmələrində dedik ki, təbii amillər var. Bir də antropogen təsirlər. Bugün dünya alimlərinin özündə də burada bir müəyyən problematik diskusiya yaranır. Bəziləri tamamilə antropogen amilləri təkzib edirlər, bəziləri əksinə təbii amilləri. Amma əslində bugün bunun ikisinin də təsiri var. Yəni biz qeyd etdiyimiz kimi, təbii amillərin təsirindən yer kürəsində bir şey, iqlim dəyişmələri baş verib. Ancaq sadəcə bugün antropogen təsirlər, atmosferə atılan istilik effektlərindən qazılan sayın artması onun sürətini biraz da artırır. Yəni son 20 ildə kəskin artma atmosferə atılan bu parnik qazlarının təsiri, yəni antropogen təsirlərdir. Bu ikisi üstə düşüb bugün sadəcə. İndi burada məsələdən çıxış yolu. Çıxış yolu bundan ibarətdir ki, birinci, əgər o təbii proseslər ki var, tutaq ki, vulkan püskürmələri, yerin manqüdüsünün dəyişməsi, günəşdə yedən fiziki proseslər, yerin özünü, öz xəyalı o ətrafına dəyişmə bucağı, bunlar bizdən asılı olmayan məsələlərdir. Bunlar dəyişəcək. Sadəcə elm bunları öyrənməklə, bu dəyişmələri müəyyənləşdirməklə, o dəyişmələrdən baş verə biləcək təbii fəlakətləri proqnozlaşdıra bilər və onlardan iqtisadiyyata, əhaliyə dəyən zərəri minimuma endirmək mümkündür. Yəni, ancaq onların elmi proqnozunu verməklə. İkinci məsələ isə var, bu antropogen təsirlər. Bu bizim özümüzdən asılıdır. Yəni, bilirsiniz ki, bunun üçün Kyoto protokolu mövcuddur. Yəni, atmosferə atılan parnik qazlarının miqdarını azaltmaq. Bununla bağlı bəzən artıq iri dünya dövlətləri, hətta özlərinin iqlim doktrinasına, Rusiya kimi ölkə, Amerika, məsələn, Pentagon mütəxəssisləri belə deyək ki, bu iqlim dəyişmələrinin təsiri kimi yaxın vaxtlarda, yaxın dövrlərdə su çatışmamazlığı, ərzaq çatışmamazlığı, dayanıqlı sabit iqtisadi inkişafın dəyişməsi, artıq bir sıra ölkələrdə miqrasiyanın artırılmasını proqnozlaşdırılır. Bu da təbiidir. Tutaq ki, Avropada soyuqlaşma varsa, insan istər-istəməz o təhlükəli zonadan özü üçün harada şey yapıb, nisbətən dolanma üçün yaxşı şərait var, oraya köçəcək. Avropada əhalinin 10%-nin miqrasiyası gözlənilir. Cənubi Şərqi Asiyada, ümumiyyətlə Asiyada bir 15-20%-ə qədər, Amerikanın özündə bu miqrasiyalar gözlənilir. Birbaşa bu iqlim dəyişmənin təsiri nəticəsi kimi. Əgər belə bir miqrasiya ola bilərsə, bu artıq ayrı-ayrı dövlətlər arasında gələcəkdə onların həm xarici siyasətində, həm özlərində bir gərginlik, bir münaqişənin yaranmasına səbəb ola bilər.
Bütün ölkələrdə iqlim dəyişikliyinə uyğunlaşmaq zəruridir. Əsasən də iqtisadiyyatı zayıf olan ölkələrdə, kənd təsərrüfatı kimi iqlimə aciz sektorlarda bu labüddür. Uyğunlaşmanın həyata keçirilməsindəki gecikmələr nəticə itibarilə artırılmış xərclər və gələcəkdə daha çox insanlar üçün daha böyük təhlükələr deməkdir. Quraqlıq, muston fəlakətləri və yaxud ərimiş buzların suları kimi əsas hadisələr geniş miqyaslı əhalinin köçməsinə və su, ərzaq, enerji böhranı uğrunda rəqabətin olması səbəbindən bəşəriyyəti daha geniş konfliktlərə sürükləyə bilər. Dəhşətli şaxtalar şimal qonşumuz Rusiyada da müşahidə olunub. Amma bu ölkənin insanların ürəyindəki azad və demokratik seçkilər istisi hələlik onları donmağa qoymur. Rusiyada martın 4-ünü təyin olmuş seçkilərə bir aydan da az vaxt qalır. Amma buna baxmayaraq, bəzi ekspertlər belə iddia edirlər ki, bu ölkədə seçkilərin nəticəsi indidən məlumdur. Rusiyadakı seçki öncəsi vəziyyəti Raman Ağayev şərh edəcək. Rusiyadakı prezident seçkilərinə bir ay qalır. Ölkənin Mərkəzi Seçki Komissiyası bu seçkilərdə namizəd qismində iştirak edəcək yalnız 5 nəfərin qeydiyyata alınmasını təsdiqləyib. Bunlar Rusiyanın hazırki başnaziri Vahid Rusiya Partiyasının namizədi Vladimir Putin, Komünist Partiyasının sədri Gennadiy Zyuganov, Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovski, Ədalətli Rusiya Partiyasının sədri Sergey Mironov və tanınmış iş adamı Mikhail Proxorovdur. Ümumilikdə seçkilərin nəticələri əhalinin əksəriyyətinə indidən məlum olsa da, Rusiyada hal-hazırda seçki qabağı atmosferin qızışdırılması və seçkilər darıxdırıcı keçməsin deyə bu prosesə intriqa qatmaq cəhdlərinin canlanması müşahidə olunmaqdadır. Belə ki, namizədlərin və onların tərəfdarlarının bir-birinə qarşı tənqidləri və tələbləri daha da kəskinləşir. Hakimiyyət tərəfdarları və Putindən başqa Rusiya üçün alternativ görməyənlər Putinin əldə etdiyi nailiyyətlər sırasında ictimai-siyasi sabitlik, Rusiyalıların sosial-iqtisadi durumunun yaxşılaşması, beynəlxalq arenada Rusiyanın nüfuzunun artması və başqa güc mərkəzlərinin Rusiya ilə hesablaşmağa məcbur edilməsi kimi amilləri göstərib, təbliğatda fəal istifadə edirlər. Bununla yanaşı bütün mənfi təsirlərə baxmayaraq, Vladimir Putin Rusiyanın siyasi məkanında ən yüksək reytinga malik olan siyasətçidir. Nə qədər paradoksal səslənsə də, bu reytingin cüzi dəyişməsinə baxmayaraq, hələ də yüksək səviyyədə qərarlaşmasında Vladimir Putinə müxalifətçilər kömək edir. Daha doğrusu, Rusiyalılara çoxdan və yaxşı tanış olan eyni simalar, onların bir-birləri ilə yola getməmələri və gürültülü şüarlardan başqa heç bir konkret fəaliyyətlə əksər Rusiyalıların yaddaşında həkk olunmamalarıdır. Qeyd edək ki, Ümumrusiya İctimai Rəyin Öyrənilməsi Mərkəzi Vladimir Putinə seçicilərin 52% səsini verdiyi halda kommunistlərin lideri Zyuganova təxminən 10%, Jirinovskiyə 8%, Mironova 5%, Proxorova isə 5%-ə qədər səs verir. Prezident seçkilərinin bir turla başa çatacağı və yaxud da ikinci turla davam edəcəyi məsələsində isə ekspertlərin fikirləri ayrılır. Bəziləri Putinə səslərin 52%-nin qələbə üçün kifayət edəcəyini bildirsələr də, digərləri ikinci turun qaçılmaz olduğunu və bu tura Putinin Zyuganovla deyil, hətta Proxorovla belə çıxacağını proqnozlaşdırırlar. Gennadiy Zyuganovun seçici elektoratı bəlli və əsasən dəyişməz olsa da, sorğuda iştirak edənlərin əksəriyyəti Zyuganovda ya güclü kommunist liderini hiss etmirlər, ya da ümumiyyətlə Rusiyanın yenidən kommunist ölkəsi olmasını kəskin şəkildə istəmirlər və bunu geriyə addım kimi dəyərləndirirlər. Onların fikrincə, kommunistlər müasir şəraitə və yeni dünyaya uyğunlaşmaq üçün əsaslı ideologiyaya malik deyillər. Növbəti namizəd Vladimir Jirinovskini təqdim etməyə ehtiyac yoxdur. Rusiya siyasi səhnəsinin klounu adlandırılan və çox vaxt absurd bəyanatlarla yadda qalmağa çalışan bu siyasətçi artıq 20 ildir siyasətlə məşğul olmasına və prezident seçkilərində artıq 5 dəfə iştirak etməsinə baxmayaraq ciddi uğurlar qazana bilməyib. Təbii ki, onun öz elektoratı əsasən formalaşıb və onun prezident olacağına inanmasalar da onun namizədliyinə səs verməkdə davam edirlər. Digər bir namizəd. Ədalətli Rusiya Partiyasının sədri Sergey Mironov özünü hazırki hakimiyyətə qarşı müxalif olduğunu sübut etməyə çalışsa da, hələ də seçiciləri inandıra bilmir. Çünki seçicilər onun az müddət əvvəl hakimiyyəti təmsil etdiyini və indi də Putinin dostu, Putinin adamı olduğunu deyirlər. Vahid Rusiya və Ədalətli Rusiya partiyaları arasında da böyük fərq görməyənlər Mironovun partiyasını Kremlin layihəsi adlandırırlar. Seçkilərdə ilk dəfə iştirak edən milyardçı Mikhail Proxorov siyasətdə yeni bir fiqurdur.
O, biznesdə nəzərə çarpan uğurlarını təbliğ etməklə Rusiyalılara tam yeni ölkə vəd edir. Öz təcrübəsindən qaynaqlanan Proxorov işləyən insanın kasıb olmasını absurd hesab edir və vətəndaşların sosial vəziyyətini dəyişdirəcəyini söz verir. Amma eyni zamanda onun əleyhdarları Proxorovu milyardlarını natəmiz yolla əldə etməkdə əsasən kommunist ideologiyalı vətəndaşlar ümumilikdə oliqarxlara olan nifrətini Proxorova da aid edirlər. Bəziləri Proxorovun həqiqətən də yeni və uğura nail ola biləcək namizəd kimi dəyərləndirsələr də, digərləri yenə də onu Putinin dostu və Kremlin növbəti layihəsi adlandırırlar. Deyirlər ki, əgər belə olmasaydı, Proxorov da Xodorkovskinin gününə düşərdi. Namizədlərin dediklərinə gəldikdə isə onlar öz reytinginin qaldırılmasını hakimiyyətin və şəxsən Putinin daha kəskin tənqid etməsində görürlər. Onların hamısı Putinin hakimiyyətdə artıq 12 il olduğunu qeyd edərək onun getməsinin vaxtının yetişdiyini bildirirlər. Onların fikrincə ölkədə bütün seçkilər saxtalaşdırılıb. Demokratiya yox, yalnız onun görüntüsü mövcuddur. Kütləvi informasiya vasitələri tam olaraq hakimiyyətin nəzarəti altındadır. Ölkədə əslində yalnız bir partiyanın, Putinin partiyası sayılan Vahid Rusiya partiyasının monopoliyası mövcuddur. Müxalifətin sözlərinə görə ölkə parlamentinə keçirilən son seçkilər hakimiyyətdən narazı olanların düşərgəsinə növbəti arqumentlər bəxş edib. Hətta hakimiyyətdən ayrılan bəzi qüvvələr belə ötən seçkilərin saxtalaşdırıldığını bəyan edirlər və hakimiyyətə qarşı ciddi tələblərlə çıxış edirlər. Buna cavab olaraq Mərkəzi Seçki Komissiyası isə daxil olan şikayətlərin 90%-nin həqiqəti əks etdirmədiyini, yerdə qalan 10%-nə isə baxılacağını və tədbirlərin görüləcəyini vəd edib. Son zamanlar kəskin tənqidə məruz qalan MSK sədri Vladimir Çurovun istefaya göndərilməməsi də bu tənqidi daha da qızışdırır. Balotnaya və Suxarevskaya meydanlarında başlayan mitinglərdə artıq hakimiyyətdən narazı olanların siyasi alətinə çevrilib. Putin bu tənqidlərə cavab olaraq növbəti seçkilərdə əksər məntəqələrin web kameralarla təchiz edilməsi və dövlət məmurlarının fəaliyyətinin səmərəliliyinin adi vətəndaşlar tərəfindən qiymətləndirilməsi təşəbbüsləri ilə çıxış edib. Rusiyanın orta statistik təcrübəli seçicisi isə gözəl anlayır ki, saxtakarlıqlar web kameraların izlədiyi məkanda yox, məntəqələrin digər otaqlarında, bülütenlərin hesablandığı yerlərdə baş verir. Fevralın 4-ü şənbə günü isə Moskva və digər şəhərlərdə kütləvi aksiyalarla yadda qalıb. Təbii ki, paytaxt Moskvada keçirilən aksiyalar şaxtalı hava şəraitinə baxmayaraq kütləviliyi ilə daha yadda qalan olub. Şəhərdə eyni zamanda bir neçə miting keçirilib. Ədalətli seçkilər və demokratiya uğrunda şüarı ilə Saxarov prospektində keçirilən aksiyada cəmi 150 nəfər iştirak etdi. İş adamı və siyasətçi Konstantin Baravoy və dissident Valeriya Novodvorskaya siyasi məhbusların azadlığa buraxılması tələblərini səsləndirdilər. Müxalifətin ən kütləvi yürüşü isə Balotnaya meydanındakı 35 minlik mitinglə başa çatdı. Təşkilatçılar iştirakçıların sayının 120 min olduğunu desələr də, paytaxt polisi məhz 35 min rəqəmini təsdiq edib. Yakimanka küçəsi ilə hərəkət edən yürüş iştirakçıları üçün küçə şərti olaraq 4 kolona bölünmüşdü. Ümumi vətəndaşlar kolonu, liberallar, millətçilər və sonuncu, kommunistlər. Balotnaya mitingində jurnalistlər Olga Romanova, Leonid Parfyonov, millətçilərin lideri Aleksandr Belov, namizədliyi MSK tərəfindən qeydə alınmayan Yablaka partiyasının sədri Grigori Yavlinski çıxış etdilər. Onlar Putinin istefası, Dövlət Dumasına yeni şəffaf seçkilərin keçirilməsi, Yavlinskinin namizədliyinin qeydə alınması tələblərini irəli sürdülər. Ən böyük aksiya isə Paklonnaya qara meydanındakı Putinin tərəfdarlarının anti-narınç mitingi oldu. Orada 150 minə yaxın insan iştirak etdi. Rəngli inqilablara nifrətini gizlətməyən aksiya iştirakçıları, bütün vətənpərvərləri Putinin ətrafına birləşməyə səslədilər. Putinin təmsilçisi, populyar yazıcı həm yerlimiz Eduard Bağırov alternativ müxalifət mitinglərinə yığışanları avralar adlandırdı. Tanınmış aparıcı Maksim Şevçenko isə elə müxalifətin də səsləndirdiyi ədalətli və şəffaf seçkilərin keçirilməsi tələbləri ilə çıxış etdi. Bürokratiyaya son qoyulmasını istədi. Liberal demokratların lideri Vladimir Jirinovski isə partiyasının Puşkinskaya meydanındakı 1000 nəfərlik mitinginə qatıldı. Beləliklə, 4 fevral həm kütləvi mitinglər günü, həm də prezidentliyə namizədlərin təbliğatının rəsmən başlanğıcı kimi yadda qaldı.
Mikhail Prokhorov'dan ve Vladimir Jirinovski'dan başka mitinglere heç bir namizəd təşrif buyurmasa da, Putin, Zyuganov, Jirinovski, Mironov ve elə Prokhorov'un özü de seçkilərə qalmış bir ay müddətində seçicilərin qarşısına tam yeni cazibədar üslubda çıxacaqlarını və seçicilərin səsini qazanmaq üçün müasir seçki qabağı texnologiyaların bütün imkanlarından istifadə edəcəklərini söz veriblər. Artıq federal kütləvi informasiya vasitələrində bütün namizədlərə efir vaxtı ayrılıb. Onu da qeyd edək ki, bütün namizədlərdən fərqli olaraq məhz ölkənin hazırki başnaziri Vladimir Putin seçki qabağı debatlarda iştirak etməkdən rəsmən imtina edib. Rusiyada seçki öncəsi vəziyyətlə bağlı söhbətimizi studiyada davam etdirməyə çalışacaq. Qonağımız Real Hərəkatının lideri politoloq İlqar Məmmədovdur. Hoş geldiniz İlqar müəllim. Sağ ol. İlk sualım belə olacaq. Siz hal-hazırda Rusiyadakı seçkilərdə hazırlaşmaqda olunan seçkilərdə Vladimir Putinə real bir namizəd görürsünüzmü? Bir tərəfdən əlbəttə hər kəs danışır ki, Vladimir Putin deməli seçiləcək bu prezident seçkilərində. Amma baxın Rusiyada nələr baş verir. Rusiya artıq həmin Rusiya deyil. Rusiya dəyişib. Əvvəlki hətta 6 ay bundan öncəki Rusiya deyil. Deməli ayın 4-ü fevralda biz gördük nəhəng yürüyüş keçirildi və orada mitinglə nəticələndi. Təşkilatçılar 120 min desələr də indi hər halda bir 100 minə qədər adam orada iştirak edirdi. Mən özüm internetlə canlı baxdım. Rusiya həmin Rusiya deyil. Və əgər bu etiraz dalğası indiyə qədər olan sürətlə artarsa, 4 martdan sonra düşünürəm Rusiyada çox kütləvi etirazlar olacaq. Və bu etirazlara Putin rejimi, Putinin hökuməti davam gətirməyə bilər. Niyə görə? İnsanlar yorulublar. İnsanlar yorulublar ilk növbədə korrupsiyadan. İnsanlar yorulublar dövlət sisteminin səmərəsizliyindən. Yeni təbəqə ortalığa çıxıb. İndi gözdən salmaq üçün bu demokratik hərəkatı Rusiyada bəziləri deyir ki, bu zənginlərin, orta təbəqə zəngin insanların elə bil ki, etirazıdır. Kasıblar, yoxsullar bu etirazda iştirak edən bu aksiyalar göstərdi ki, əslində bu yanlış mövqedir. Düzdür, orta təbəqə aparıcı rol oynayır. Lakin bu orta təbəqə bütün Rusiya əhalisinin iradəsini düşünürəm əks elətdirir. Və nəyə görə düşünürəm ki, azərbaycanlılar da xüsusi olaraq bu prosesdə fəal rol oynamalıdırlar. Hətta bir ay, iki ay bundan öncə mən bu haqda ictimai çıxışlar elədim. Rusiyada yaşayan azərbaycanlılara da müraciət elədik ki, yeni demokratik dalğanı Rusiyada dəstəkləsinlər. Çünki, baxın, mən özüm Rusiyada yaşamışam. 20 il bundan öncə orada universitetdə oxuyurdum və 87-dən 93-cü ilə qədər, 1987-93 bunlar Sovet İttifaqının dağılan, Komünist Partiyasının hakimiyyətdən uzaqlaşdırılan bir dövrlər idi. Və orada biz demokratik hərəkatda iştirak edirdik, amma həmişə məyus olurduq bir məsələyə görə. Çünki demokratik dalğanın önündə daim erməni diasporasının təmsilçiləri gedirdilər. Daim, yəni hər kəs tanıyırdı orada. Staravoytova idi, Bonar idi, başqaları idi. İndiki dalğanın özəlliyi ondadır ki, demokratik dalğanın. Bir dənə erməni yoxdur bu demokratik dalğanın önündə. Qari Kasparov? Yoxdur. Qari Kasparov varsa da, amma susub. Yəni, erməni kimi danışmır. Erməni mövqeyini danışmır. Aydındır da demək istədiyim. Yəni, o vaxtı biz çıxırdıq etirazlara demokratiya uğrunda, amma orada Qarabağ bağırırdılar, erməni bayraqlarını çıxarırdılar. İndi erməni bayraqları yoxdur. Qarabağ mövzusu yoxdur. Ermənistan-Azərbaycan davası yoxdur. Niyə yoxdur? Çünki Qarabağ işğalçı rejimi, ümumiyyətlə işğal rejimi indiki, deməli, Kremldən çox asılıdır. Və bu, mən düşünürəm, bu inqilab, bu Rusiyada artıq baş vermiş inqilab Azərbaycan xalqı üçün tarixi bir imkan açır. Və 20 il əvvəlkini mən yaşadığıma görə, indi bunu dəyərləndirə bilirəm və istəyirəm ki, hər kəs bunu dəyərləndirsin. Əgər azərbaycanlılar indi mövqe ifadə eləməsələr, gözləyən bir vəziyyətdə dursalar, bu prosesin nəticələrindən millət kimi faydalana bilməyəcəyik. Keçən dəfə, 20 il bundan öncə, ermənilər vaxtında bildilər havanı, küləyin hardan əsdiyini, hansı istiqamətdə əsdiyini. Bunlar öncədən bilirdilər, görürdülər və çox ağıllı tərpənib, vaxtında tərpənib Rusiya ictimai rəyini
öz tərəflərinə yönəldə bildilər. Azərbaycanlılar indi Rusiya ictimai rəyini, demokratik ictimai rəyini heç olmasa öz tərəfimizə bir qədər çəkə bilərik və bu tarixi fürsəti əldən vermək olmaz. Düzdür, rəsmi Bakı ilə rəsmi Moskva arasında münasibətlər olacaq. Olmalıdır, onlar qalsın, özləri danışsınlar. Amma sadə azərbaycanlıları, Rusiyada yaşayan sadə azərbaycanlıları nə saxlayır ki demokratik hərəkatda iştirakdan? Heç nə saxlamır. Və fikir verin, bugün Sergey Kurginyan bir miting keçirdi, Putinin müdafiə eləyən bir miting keçirdi və orada əsas şüara fikir verərdi siz. Нам есть что терять. Bizim itirməyə nəyimizsə var. Və doğrudan da ermənilərin, Kurginyan indi tam da erməni təmsilçisi deyil, Ermənistan təmsilçisi deyil, amma ki, yenə də bu müəyyən dərəcədə həqiqəti əks elətdirir. Əgər bu saat erməni diasporunun təmsilçiləri demokratik dalğanı dəstəkləsələr açıq aydın, 20 il bundan öncəki kimi, bu onların milli maraqlarına zidd olacaq. Çünki kimdir Azərbaycan torpağını işğal edən? Necə bu işğal altında saxlayıblar bu torpaqları? Aydındır. Və Azərbaycanlıların da vəziyyəti, durumu onda fərqlidir ki, bizim itirəcəyimiz bir şey yoxdur. Yəni Rusiyada biz onsuz da hər şeyi Azərbaycanlılar demək olar ki, itirib. İctimai rəyi 20 il bundan öncə, ictimai dəstəyi 20 il bundan öncə, hamısı itirmişik. Və indi biz bu itkiləri bərpa eləmək imkanındayıq. Bu fürsəti bizə tarix açıb və onu dəyərləndirməliyik. Vaxt da daralır açığı. Mən düşünürdüm, Azərbaycan milli fəalları Rusiyada daha tez hərəkətə keçərək deməli, gündəmə təsir etmə imkanlarını əldə edəcəklər. Və, lakin təəssüf ki, hələ də bax, bugün, ayın 4-ü fevralın 4-ündə keçirilən mitingdə də biz və yürüşdə hələ də Azərbaycan bayraqlarını görmədik, Azərbaycan təmsilçiliyini görmədik. 26-sı fevralda deyəsən yeni miting keçiriləcək və istəyərdim ki, bu zamandan Azərbaycan diasporası, Rusiyada yaşayan Azərbaycan diasporası daha səmərəli faydalansın və yenə də təkrar edirəm, Azərbaycanlıların Rusiyada itirəcəyi bir şey yoxdur. İlqar müəllim, siz o qədər əminliklə danışırsınız ki, sanki indidən görürsünüz ki, bu seçkilər saxtalaşdırılacaq və əhali küçələrə çıxacaq. Yəni, heç bir şansı yoxdur ki, bu seçkilər bu xalqın tələb elədiyi səviyyədə şəffaf, açıq keçirilsin. Heç bir şans yoxdur ki, bu seçkilər əsas şəhərlərdə şəffaf və ədalətli keçəcək. Buna heç bir şans yoxdur. Deməli, sorğular 4 dekabr parlament seçkilərindən öncə keçirilən sorğularla rəsmi nəticələr arasında böyük fərq var. Bunlar hamısı aşkarlandı, ortalıqdadır. Sonra Moskvada, Peterburqda, başqa böyük şəhərlərdə və həqiqi Rus şəhərlərində mən deyərdim daha çox. Yəni, qədim Rus şəhərlərində, harada ki, Rusiyanın ürəyi orada döyünür. Bax, o şəhərlərdə Putin seçkiləri uduzdu, parlament seçkilərini. Və indi baxın, əgər hər şey yaxşı olsaydı onun üçün, o, yenə də Yedinə Rusiya Partiyasının namizədi kimi gedərdi seçkilərə. Amma görün, Yedinə Rusiya Partiyası o qədər özünü Rus əhalisi, mən təkrar edirəm, Rus xalis, etnik Rus əhalisi arasında o dərəcədə gözdən saldı, partiya Rulikov və Varov kimi deyirlər ona, o qədər gözdən saldı ki, artıq o partiyanın adı belə istifadə olunmur Vladimir Putinin seçki kampaniyasında. Təkrar edirəm, Putin qalib gələ bilər bu seçkilərdə. Amma Rusiya artıq dəyişib. Rusiyanın gündəmini təkcə Putin təyin eləmir. Rusiyanın gündəmini bundan sonra yeni dalğa, bax bu yeni dalğa siyasi figurlar deməli, təyin eləyəcəklər, təşkil eləyəcəklər, təsir eləyəcəklər. Və bu fürsəti Azərbaycanlılar itirməməlidir. Biz Rusiyada gedən proseslərdə vaxtı ilə Məhəmməd Əmin Rəsulzadə demiş kimi, o milli diriliyi göstərməliyik. Kənarda durmamalıyıq, gözləməməliyik ki, kimsə olacaq, sonra gedib onlara qoşulacaq. Qoşulanların mükafatı olmur. Əgər hansısa siyasi proses gedirsə və sən o siyasi prosesdən mükafat qazanmaq istəyirsənsə, olsun partiya, olsun millət kimi, olsun başqa, sən mütləq o prosesin önündə getməlisən əvvəlcədən.
sonra koşulanda mükafatlandırılmırsın. Ve bunu çok bak bu milli diriliği Rusya'da yaşayan Azerbaycanlılar bence nümayiş etdirseler çok yaxşı olar. Gözləyək görək necə olacaq, onlar da qoşulacaqlar, qoşulmayacaqlar bu prosesə. Mən başqa bir sual vermək istəyirdim. Bu Proxorovun seçkilərə qatılması. Yəni belə bir təəssürat var idi ki, Berezovskinin və ya Xodorkovskinin taleyindən sonra hər hansı bir oligarxın siyasi proseslərə belə aktiv qoşulması gözlənilən deyildi. O belə bir ehtimal var ki, Qərb mediasında bu da bir Putinin bir layihəsidir. Yəni diqqəti yayındırmaq üçün xalq etirazlarından İxtişaşlardan, gərginlikdən yayındırmaq üçün məhz Proxorov ortaya atılıb. Ola bilər ki, Proxorov Putinin layihəsidir, amma olmaya da bilər. Gəlin, ön yarğı ilə münasibət göstərməyək. Əsas odur ki, Proxorov, əgər siyasətçi olacaqsa, onun hələ öyrənəcəyi çox şeylər var. O, çox həvəskar kimi hələ də davranır. Yəni, biz bunu payızda da gördük. Təzə başlayıb siyasi fəaliyyətə. Kifayət qədər gənclikdən başqa, yəni siyasi təcrübəsi yoxdur bunun. Biznes sahəsində müəyyən təcrübəsi var, amma siyasətçi kimi bunun təcrübəsi sıfırdır, indiyə qədər olub sıfır və bundan sonra onun öyrənəcəyi çox şeylər var siyasi mübarizədə. Məncə, Proxorovun böyük siyasi nailiyyətlərə haçansa olacaqsa, bu asıldır yalnız onu öyrənmə qabiliyyətindən. Mən yenə də təkrar edirəm, ona ön qarğı ilə, yəni agentidir Putinin filan belə sözlərlə münasibət göstərmənin əleyhinəyim, amma bir fakt danılmazdır ki, bu adamın siyasi təcrübəsi çox azdır. Amma hələlik reytingləri yüksəkdir, mən onu... O reytinglər çox şübhəlidir. Yəni, Rusiyada çoxlu reyting agentlikləri var və çox şübhəli reytinglər tərcih edirlər, xüsusilə də indi. Əgər Proxorov tək başına bugünkü mitingdə olan qədər adam çıxara bilsəydi, tutaq ki, meydanlara, deyərdi ki, bəli, Proxorovun müəyyən reytingi var, amma hal-hazırda mən deməzdim. Bəs bu Rusiyada Ərəb baharının təkrarlanması şansı nə dərəcədədir? Yəni, belə bir ehtimallar var ki, belə bir fərziyyələr var ki, hələlik Rusiya hakimiyyəti əhalinin etirazlarını qeyri-adekvat qiymətləndirir. Yəni, İçində baş verməyəcək kimi bir reaksiya var. Nəsə gözlənilə bilərmi burada? Mən təkrarlanmasını düşünmürəm ki, Ərəb baharı və ya çevrilib olacaq Rus qışı, Rus baharı. Bu uğursuz, məncə, oxşatma olar təhlildə. Çünki Ərəblərin inqilabı öz tarixlərindən gəlirdi. Öz tarixlərinə köklənib, onun üzərində qurulub. Rusiyanın tarixi fərqlidir. Miqyası fərqlidir, insanları fərqlidir, intellektual səviyyəsi fərqlidir. Yəni, hər bir baxımdan daha üstündür. Rusiya dünya miqyasında öndərlik rolunu oynamaq istəyən bu ambisiyayla, bu əzmlə yaşayan bir xalqdır. Və tarix göstərir ki, bunun müəyyən əsasları var, yəni intellektual imkanları, İnsan resursları filan, təhsil sistemi, universitetləri, elmi inkişafı, yəni bu ərəblərdən tamamilə fərqli insanlardır. Bu baxımdan mən oxşatma və bu insanlarla o ərəblər kimi davranmaq mümkün deyil. Ona görə, yəni Rusiyada inqilab olacaqsa buna ərəb inqilabının davamı kimi baxmaq düzgün olmaz. Aydındır. Hər halda gözləyək, elə də çox vaxt qalmayıb. Mən sizə təşəkkür edirəm, İlqar müəllim, studiyamıza gəldiyinizdə, suallarımızı cavablandırdığınıza görə. Biz isə davam edəcəyik. Kanal dəyişməyin. Bu həftə bir əlamətdar doğum günü təntənələri ilə də yadda qaldı. Azərbaycan Demokratik Cümhuriyyətinin memarı Məmmədəmin Rəsulzadənin 128 yaş tamam oldu. Bütün ömrünü Azərbaycanın müstəqilliyi amalına həsr etmiş Məmmədəmin Rəsulzadə, hətta ölkəsinin suverenliyi üçün milyonların cəlladı Hitlerlə əməkdaşlığa da razı olmuşdu. Amma hər yerdən ümidləri boşa çıxan milli liderin son qisməti qürbətdə ölüm oldu. Məmmədəmin Rəsulzadənin ömür dəftərini Elnur Hidayətoğlu vərəqləyib. Görkəmli dövlət xadimi olan Məmmədəmin Rəsulzadə 128 il əvvəl 1884-cü ildə yanvarın 31-də Bakının Noftanı kəndində anadan olub. Qeyd edək ki, siyasətlə hələ gənc yaşlarından maraqlanan Məmmədəmin Rəsulzadə ilk siyasi təşkilatı
Müslüman Gənclik Təşkilatını 1902-ci ildə 18 yaşında qurub. 1917-ci ildə isə Müsavat Partiyasının Bakıda keçirilən birinci qurultayında sədr seçilib. O, Azərbaycan Demokratik Respublikasının yaradıcılarından biridir. Qəlbləri istiqlal eşqi ilə çırpınan azadlıq ayrısı sizlərə candan selamlar göndərir. 28 Mayıs istiqlal qurbanlarının əziz ruhları huzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həsrəti şairin beyti ilə dilə getirirəm. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Məhəmməd Əminin qurduğu bu dövlət çox təəssüf ki, qısa ömür sürdü. 1920-ci ilin aprelində Sovet qoşunlarının müdaxiləsi ilə süqut etdi. Elə həmin il Rəsulzadə Qırmızı Ordunun əskərləri tərəfindən Lahıç kəndində həbs olunur. 1922-ci ildə isə Rəsulzadə SSR sərhədlərini həmişəlik tərk edir. Rəsulzadənin bolşeviklərin əlindən xilas olmasında həmin vaxt RSFSR-nin Fəhlə kəndi müfəttişliyinin xalq komissarı vəzifəsində çalışan Yosif Stalinin müstəsna rolu olub. Məmməd Əmin Rəsulzadəni Stalinin xilaskarı da hesab edə bilərik. Rəsulzadənin Stalinin İnqilabı adlı məqaləsində göstərilir ki, hələ 1905-ci ildə Balaxanın neft mədənlərində fəhlələri tətilə dəvət etdiyi üçün varlılar Stalini məhz burada neft quyusuna salaraq öldürmək istəyirmiş. Həmin vaxt onun köməyinə məhz Rəsulzadə yetişir. 1922-ci ildə Rəsulzadə təqiblərə məruz qalanda Stalin öz tarixi vicdan borcunu yerinə yetirmiş olur. Hətta o, Məhəmməd Əmin Rəsulzadəni özü ilə birlikdə Moskvaya aparar və onu Millətlər Komissarlığında mətbuat müvəkkili vəzifəsinə təyin edir. Amma Rusiyada qalmaq istəməyən Məhəmməd Əmin Almaniyaya gedir. O, İkinci Dünya Müharibəsindən sonra bir müddət Almaniyanın ABŞ-ın nəzarəti altında olan hissəsində yaşayır və 1948-ci ildə Türkiyəyə qayıdır. 1949-cu ildə Ankarada Azərbaycan Kültür Dərnəyini yaradır və azərbaycanlıları bir təşkilat ətrafında birləşdirir. 1952-ci ildə Məhəmməd Əmin Rəsulzadənin birbaşa rəhbərliyi ilə Azərbaycan jurnalı nəşr edilməyə başlayır. Bu illərdə o, başda ABŞ dövləti olmaqla Qərbin SSR-yə qarşı yürütdüyü soyuq müharibə proqramına dəstək verir. Amerikanın səsi azadlıq radiolarında Sovet dövlətini və kommunist rejimini tənqid edir. Bugün çoxları Rəsulzadəyə vətənində layiqli qiymətin verilmədiyini düşünsə də, xalq onun Azərbaycanın dövlətçilik tarixində oynadığı rolu unutmur. Azərbaycan Xalq Cümhuriyyətinin varisidir bugünkü respublikamız. Bu cümhuriyyətin yaranmasında da Məhəmməd Əmin Rəsulzadənin əvəzsiz əməyi olmuşdur. İlk Azərbaycanı azərbaycanlılara tanıtdı. Onları bir daha sübut elədi ki, bütün dünya sübut elədi ki, Azərbaycan var, bu xalq var, müstəqildir. Məhəmməd Əmin Rəsulzadənin miras qoyduğu irs müstəqillik dövrümüzdən bir çox tədqiqatçıların maraq dairəsindədir. Ancaq hələ də onun yaratdığı ilk cümhuriyyət və həyatı tam öyrənilməyib. Ümumiyyətlə, mən düşünürəm ki, Rəsulzadənin Azərbaycan dövlətçiliyində rolu əvəzsizdir. Heç onu mənə elə gəlir ki, qiymətini vermək mümkündür. Çünki o yalnız Azərbaycanda yox, bütün müsəlman Türk dünyasında ilk demokratik cümhuriyyəti yaradan kişilərdən biridir. Azərbaycan demokratik cümhuriyyəti qurulanda onun parlamentdə o elə qərarlar qəbul eləmişdilər ki, o vaxtı, hətta bu günləri mənəm-mənəm deyən Avropa ölkələrinin özündə belə o demokratik dəyərlər yox idi. Məhəmməd Əmin Rəsulzadə 1955-ci il martın 6-sında Türkiyənin Ankara şəhərində vəfat edib və bu şəhərdəki Əsri məzarlığında dəfn edilib. Məhəmməd Əmin Rəsulzadə 71 yaşında dünyadan köçərkən son olaraq 3 dəfə Azərbaycan deyərək canını tapşırıb. Sizə bugün elm və texnologiyanın son nailiyyətlərinin gündəlik həyatımızdakı rolundan da danışmağa çalışacağıq. Eşitmiş olarsınız, son vaxtlar tibbi leksikona belə bir ifadə daxil olub. Facebook xəstəliyi və ya internet asılılığı. İnformasiya texnologiyalarının yüksək inkişafı bir tərəfdən həyatımızı yüngülləşdirsə də, digər tərəfdən onsuz da qısa olan ömrümüzdən kifayət qədər vaxt alır. Hətta elə insanlar var ki, sutqanın 14-18 saatini kompüter qarşısında keçirirlər. Bu isə onların həm fiziki, həm də psixi sağlamlıqlarına ciddi ziyan vurur. Söhbət ilk növbədə sosial şəbəkələrdən gedir. Sosial şəbəkələrdən kimin necə və hansı məqsədlərlə istifadə etdiyini Sevinç Dadaşov aydınlaşdırmağa çalışır.
Bəziləri üçün sosial şəbəkə gündəli həyatın mühüm tərkib hissəsi, digərləri üçün isə vaxt itkisi anlamına gəlir. Bəs görəsən sosial şəbəkələr necə yaranıb? Hüseynət adlı ilk sosial şəbəkə və ya sosial media 1979-cu ildə yaradılsa da populyarlıq qazana bilməyib. İlk müasir sosial media isə 1997-ci ildə yaradılan Six Degrees olub. Daha sonra Asian Avenue, Migente, Black Planet yaradılır. Müasir sosial şəbəkə dedikdə isə ilk növbədə ağla Facebook, Twitter sosial şəbəkələr gəlir. Facebook 2004-cü ildə yaradıldı. İlk olaraq yalnız Harvard Universitetinin tələbələr üçün nəzərdə tutulan internet resursu qısa müddət ərzində bütün şəbəkələrin reytingini üstələyə bilib. Son 3-4 il ərzində Azərbaycanda internet istifadəçilərinin sayının xeyli sayda artdığını qeyd edən Milli İnternet Forumunun prezidenti Osman Gündüz cəmiyyətimizdə Facebook və Twitter istifadəçilərinin sayının çox olduğunu deyir. Yəni ümumiyyətlə bir diqqətə çatdırmaq istəyirəm ki, son deyək ki 3-4 ildə, 5 ildə Azərbaycanda bu ümumiyyətlə götürəndə bu yeni media sahəsi dinamik bir deyək ki inkişaf xətti götürüb. Azərbaycanda indi son illərdə ən çox istifadə olunan deyək ki sosial şəbəkələr təbii ki Facebookdur, deyək ki Twitterdir. Təsəvvür edin ki Facebook istifadəçilərinin sayı əgər bir neçə il bundan öncə deyək ki ən azı bir 2 il, 3 il bundan öncə Facebook istifadəçilərinin sayı hardasa bir 100 min ola bilərdi, amma indi deyək ki 700 minə qədər. Sosial şəbəkələr təyyarə və ya avtomobil istehsal etmir. Hər hansı bir dərman şirkət deyil. Bu şəbəkələrin yeganə işi insanlar arasında əlaqə yaratmaqdır. Bundan dünyada milyonlarla insan istifadə edir. Azərbaycanda da istifadəçilərin sayı sürətlə artır. 2006-cı ildə yaradılan Twitter sosial şəbəkəsi də qısa müddət ərzində dünyanın bir çox güşələrində populyarlıq qazana bilib. Twitter sosial şəbəkəsi istifadə sadəliyi ilə digər rəqiblərindən fərqlənir. Son dövrlərdə Azərbaycanda Twitter istifadəçilərinin də artdığını söyləyən ekspert Osman Gündüz bu sayın təxminən 15 minə çatdığını bildirdi. Bu da ötən illərdən xeyli çoxdur. Sosial şəbəkələrdə informasiya mənbəyi kimi qiymətləndirən ekspert Osman Gündüz Azərbaycanda internetin sərbəst olduğunu bildirdi. Azərbaycanda hansı şəbəkənin istifadəsinə qadağa qoyulmasının gözlənilən hal olmadığını bildirən ekspert Azərbaycanda internetin yalnız iqtisadi problemlərin olduğunu dedi. Son vaxtlarda sanki daha çox xəbərləri məsələn bu sosial media üzərində, deyək sosial şəbəkələrdən əldə edirəm. Məsələn, mən indi son vaxtlarda daha çox istifadə etdiyim Twitter. Yeri gəlmişkən deyim ki, Azərbaycanda son illərdə elə sürətli inkişaf edən sahələrdən birisi də Twitter istifadəçiləridir. Qeyd edim ki, Azərbaycanda son illərdə ənənəvi media subyektləri də Facebookdan, Twitterdən, digər sosial deyək ki, media alətlərindən daha səmərəli istifadə edilir. İnternetin daha çox boş vaxtın keçirilməsi üçün bir vasitə olduğunu düşünən sosioloqlar Azərbaycan gəncliyinin hələ buna hazır olmadığını söyləyirlər. Bizim özümüzü sosial şəbəkədə hələ tam ifadə edə bilmədiyimizi bildirən sosioloq Cavid Əliyev gənclərin boş vaxtlarının daha əhəmiyyətli maraq üzərində qurmasını tövsiyə edir. Ümumiyyətlə hal-hazırda bütün gəncləri mən deyərdim ki, hardasa bir 85-90% sosial şəbəkələrdən istifadə edir. Onun əksəriyyəti müəyyən mənada boş vaxtlarını səmərəli mi, səmərəsiz mi keçirməyə əsaslanır. Və bunlar da müəyyən mənada o həmin boş vaxtı doldurulması üçün müəyyən dostluqlar, tanışlıqlar, yeni insanlarla tanış olmaq istəyirlər. Bu isə onların maraq dairəsini əhatə eləmək istəyirmi, istəmirmi, biz onu deyə bilərik. Onun müəyyən mənada ailələrin dağılmasına gətirib çıxarır. Bugün inkişaf etməkdə olan bir ölkənin maariflənməsi sadəcə sosial şəbəkələrə bağlıdır. Gənclərimiz arasında keçirdiyimiz sorğu nəticəsində də müəyyən etdik ki, sosial şəbəkələrin bugün daha çox maraq obyekti və boş vaxtlarını keçirmək üçün ən yaxşı vasitədir. Rəyini öyrənməyə çalışdığımız paytaxt sakinlərinin də sosial şəbəkələrlə bağlı mövqeləri bir mənalı deyil. Sosial şəbəkələrdən necə istifadə edirsiniz? Facebook genəldə, Messenger filan onlardan kullanıyorum. İstifadə eləmirəm, ən çox dərslə maraqlanıram. Bəzi saytlar var ki, gənclərin onlara daxil olmanın əleyhinədir. Facebookda məlumat öyrənmək üçün gündəlik xəbərlər oxumaq. Facebook gənclərin maarifləndirici bir rolu var mı gənclər üçün Facebookun? Çox da olmasa var. Məsələn Facebook. Tanışlarla falan danışmaq üçün. Ünsiyyəti insanların ən böyük tələbatlarından biri kimi qiymətləndirən psixoloq Kənan Rəhimov isə insanların sosial şəbəkələrə ikinci böyük tələbatının özünü təsdiq etmə olduğunu düşünür. Onun sözlərinə görə insanların ehtiyaclarının 40%-ni Facebook ödəyir. Facebook və digər sosial şəbəkələrin insanlarda asılılıq kimi problem yaratmasının səbəblərinə gəldikdə isə Kənan Rəhimov bunun səbəbini insanın öz daxili psixoloji problemlərlə əlaqələndirir. İnsan narkomaniyadan da asılı ola bilər. Alkoqalizm də asılı ola bilər, hansısa bir pis əməllərə də asılı ola bilər, eyni cür qumarbazlıqdır və s. davranış modelləri var. O asılılığa meyilli olan insanlar Facebooka daha tez bağlanırlar və
belə deyə, narkomaniya bir növü kimi formalaşır. Amma narkomaniya qədər zərəri o qədər çox deyil. Bəs sosial şəbəkələrin insanlara nə kimi mənfi təsirləri var? Birləşmiş Ştatların Cənubi Kaliforniya Universitetinin alimlərinin apardığı tədqiqat sübut edib ki, sosial şəbəkə istifadəçiləri öz əxlaqi təməllərini dağıtmaq təhlükəsi qarşısındadırlar. Bu başlıca olaraq hələ psixikası tam formalaşmamış uşaqlar və yetmələrə aiddir. Alimlərin məlumatlarına görə, əgər istifadəçi şəbəkədə hər hansı fiziki ağrıdan bəhs edən informasiya görürsə, bu zaman onun beyni buna bir neçə saniyə içərisində reaksiya verir. İnsanda heyranlıq və ya mərhəmət hissi oyadan hər hansı informasiyanı emal etmək üçün isə daha çox vaxt lazımdır. Alimlər narahatlıqla qeyd edirlər ki, tez-tez meydana gələn məlumatları oxumaqla insanlar sadəcə heyranlıq və ya şəfqət hissi oyadan məlumatları dərk edə bilməyəcəklər. Perspektivdə bu hal insanlarda əxlaqi prinsiplərin dəyişməsinə səbəb olacaq. Misal üçün bu hisslərə qapılan insanlar yaxşısını pisdən ayıra bilməyəcək. Sosial şəbəkələrdən bir mənfi cəhət də odur ki, ona çox bağlılıq bir çox ailələrin dağılmasına, münasibətlərin pozulmasına gətirib çıxarır. Bunun səbəbi kimdə və nədədir? Psixoloq Kənan Rəhimov ailələrin dağılması səbəbinin heç vaxt sosial şəbəkədə olmadığını, bu problemin ailənin daxilində olduğunu deyir. Ailə qurmaq lazımdır deyə ailə quran insanlar bu ideya ilə sevgi, bir-birinə bağlılıq, qayğı hissiyyətləri olmayan yerdə onların əlacı yoxdur, yanlar keçdiyi sosial şəbəkələrin aktiv istifadəçiləri olmalıdırlar. Burada sosial şəbəkənin rolu yoxdur. Burada daha çox sosial şəbəkə çıxış imkanı verir ki, süni ünsiyyət olsun. Psixoloq Kənan Rəhimovun yekun rəyi ondan ibarətdir ki, sosial şəbəkələrin zərəri və ya xeyirli istifadəçilərin ondan hansı məqsədlə istifadə etmələrindən asılıdır. Bu cür internet resurslarından yalnız məlumat almaq və inkişaf etmək məqsədilə istifadə edən gəncliyə sosial şəbəkələrin heç bir ziyanı olmayacağı ehtimalı böyükdür. Əgər Azərbaycan inkişaf etməkdə olan bir ölkədirsə, gənclərin beynəlxalq virtual aləmdən istifadə etmək hüquqları da çox böyük olmalıdır. Bunun gəncliyimizin düşüncəsinə və inkişafına çox böyük köməkliyi ola bilər. Bizim bu həftəyə çatdıracaqlarımız bu qədər. Gələn həftə yenidən görüşmək ümidi ilə gecəniz xeyirə qalsın.